Salam dostlar, hər birinizi salamlayıram. Dostlar, bu günləri ticarət olacaq. OTC-də eləyəcəyik bu günləri ticarət. İlk öncədən demək istəyirəm ki, dostum, videoya sona qədər bax. Əgər biriniz də buradasınızsa, bu kanal motivasiya və şəxsi inkişaf kanalıdır. Uşaqlar, deməli, video nəyə görədir? Dostlar, motivasiya videolarından və şəxsi inkişaf videolarından da əlavə bu mənim hobbimdir dostlar. Mən özüm tradinglə məşğul olurum və həqiqətən də çox istəyirlər, ona görə də arada vaxt ayırıram, trading aid videolarda paylaşıram ki, siz də baxıb ticarət eləyə biləsiniz dostlar. Bizim xüsusi belənçinə qrupumuz da var, hansı ki, orada mən hər gün analizlər verirəm. Yəni uşaqlar girir, özləri analiz edirlər, öyrənirlər, həmən analizlərə baxaraq öyrənirlər. Sən də dostum, həmən qrupa əlavə olmaq istəyirsənsə, buyurub bizə aşağıda milyonarisiz səhifəsinə yaza bilərsən, Instagramda da bizi izləyə bilərsən, günün motivasiyasını bizdən ala bilərsən dostum. Deməli, bir də bir şey deyim mən, bizdə hər ayın 22-sindən 22-sinə konkurs keçirilir, həmən o konkursa iştirak edə bilərsən. Konkurs nədir dostum? Kanala abunə olursan, normal bir şərh yazırsan və necə deyirlər, bizi Instagramda izləyirsən və salam. İstənilən bir, 22-sindən 22-sinə olan istənilən bir video seçiləcək. Videonun altındakı ən belə necə deyirlər, gözəl gözə gəlimli kommentlərdən, şərhlərdən seçiləcək və random olunacaq. Kimə düşəcəksə düşəcək dostum. 50-100 Tether hədiyə qazanacaq bizdən. Atacaq onu broker hesabına. Broker də ona 10 dollar hədiyə verəcək. 60 dollarla avtomatik olaraq bizim qrupa əlavə olacaq və qrupda analizlərdən istifadə eləyə biləcək dostum. Deməli belə, ilk öncədən deyim ki, bu yatırım məsləhəti deyil, sadəcə istəyənlər özün yoxlaya bilərlər. Bu sahədə dostlar, yəni necə deyirlər, öz başınız var, öz fikirləriniz və qeydləriniz var. Şualar, deməli belə, keçirik, bugünləri bazar günüdür dostlar, bazar günü olduğuna görə OTC-də ticarət eləyəcəyik. Hal-hazırda keçək, görək burada nə var bizdə. Aha, keçirik biz öz monitorumuzda, görək necədir burada vəziyyət. Dostlar, elə bu arada deyim ki, bizim dekabrın sonunda inşallah tam gün dəqiq olacaq, amma saatı dəqiqdir, axşam saat 10-da Bakı vaxtı ilə bizdə maliyyə savadı təlimi olacaq. Mütləq və mütləq o təlimdə iştirak eləməyiniz məsləhətdir. Bağlı təlim olacaq, necə deyirlər, qiymətlər çox münasibdir, hər kəs, yəni orada necə deyirlər, iştirak eləyə bilər, hər kəs nəyə görə deyirəm dostlar, bu sanki pulsuz bir təlimdir kimi, yəni qeydə ala bilərsiniz, çünki çox ucuzdur, sadəcə orada olan qiymət isə sizdə olan məsuliyyətə bağlıdır, çünki üzr istəyirəm, hər kəs sizin kimi deyil, elə adamlar var ki, məsuliyyətsizdir, məsələn, yer rezerv edirlər, amma heç biri gəlmir, ona görə dostum, yer rezerv eləmək üçün müəyyən məbləği ödəniş eləyirsiniz və təlimdə iştirak eləyirsiniz. Çünki, necə deyirlər, qiymətləri elə qoymuşuq ki, dostlar, hər kəs orada istifadə eləyə, necə deyirlər, iştirak eləyə bilər, üzr istəyirəm. Yəni, hər kəs, istənilən adam, istənilən, hətta işsiz belə orada iştirak eləyə bilər. Yəni, özünüz başa düşdünüz də. Deməli, belə, getdik. Ticarət eləməyə uşaqlar, bu günləri OTC-dir, OTC-ni mən sevirəm, amma məsləhət görmürəm, çünki burada biraz çətin situasiyaya düşəndə çıxa bilməzsiniz, çünki bunun bazarla heç bir əlaqəsi yoxdur, OTC sadəcə bizdə gedir, belə başa salacam mən sizi 3 dəqiqə ilə girək dostlar, videonun sona qədər izləyin, nəyisə başa düşmək üçün, çünki belə videolar, necə deyirlər, klip deyil ki, az-az izləyəsən, nəsə əldə eləyəsən. Belə videoları sona qədər baxmaq lazımdır. Əlbəttə ki, like eləmək də sənin insafına qalsın, dostum. İlk öncədən çox sağ ol, təşəkkür eləyirəm. Deməli belə, burada niyə görə mən yuxarı girirəm uşaqlar? Burada mən yuxarı girməyimə bir səbəb var, bir səbəb var. Və burada məndə, hal-hazırda mən C strategiyasından istifadə eləmişəm. Demək istəyirəm ki, bu tam olaraq bunu professional şəkildə öyrənmək istəyirsənsə, dostum, bizdə bunun kursu da var. Hə, onu da deyim, dekabrın sonuna qədər kurslara tam olaraq gözəl bir endirim var. İstifadə eləyə bilərsən endirimdən və kursu əldə eləyə bilərsən, dostum. Yəni, demirəm ayın neçəsinə kimi də endirim. İstənilən vaxtı endirimi saxlaya bilərik. Ona görə də buyur, yararlan, dostum.
Deməli, burada C strategiyasıdır və o strategiyadan burada hal-hazırda istifadə eləmişəm mən və bu C strategiyası neçə dəfə dəfələrlə videolarda mən göstərmişəm. Heç vaxt, yəni bizi yarı yolda qoymayıb. Çünki bu strategiya çox gözəl işləyir. ABC-dir kursun adı. Burada iminli hal-hazırda istifadə elədiyimiz strategiya C strategiyamızdır bizim. Sadəcə loru dildə belə göstərəcəm mən sizə bunu. Sadəcə kurslarda dostlar bu bazarın sırf arxa tərəfindən danışılır, balinalar orada necə hərəkət edir, onlardan danışılır. Çünki siz hal-hazırda texniki analiz necə deyirlər, üstdən baxıb ticarət edə bilərsiniz. Kurslarda sadəcə bu tam olaraq necə deyirlər, bazarın arxa tərəfi, görünməyən üzü deyək, belə deyək, görünməyən üzündən danışırıq orada. Burada belə bir karopka görürəm, həmən o karopkadan burada görürəm. Dostlar, bu təlimlər bizim kurslarımız Forex bazarı, Futures bazarı üçün də keçərlidir, yəni heç bir problemsiz. Sadəcə orada bizdə texniki analizdən əlavə, tam olaraq Şam analizi də içinə əlavə olunub və 3 dənə strategiya əlavə olunub içinə. 3 dənə strategiya ABC strategiyasıdır, hansı ki, yəni tam olaraq sizə bəs eləyəcək bir instrumentlərdir, yəni alətlərdir ki, burada tam olaraq ticarət eləyə və gəlir əldə eləmək üçün. Deməli, belə baxaq. Bizdə biraz nə qədər 28 saniyəmiz qalır. C strategiyamızdır, birinci əməliyyatımızı $25-dan açmışıq. Və uşaqlar, kursları əldə eləyənlər də gözəl nəticələr əldə eləyirlər. Yəni. Çünki insanın özündən də biraz aslıdır. Adam var kursu məsələn 15 günə qavrayır. Adam var ki, məsələn, necə deyirlər, 3 aya, 4 aya, 5 aya, 1 ilə qavrayır. İndi adamdan adama da fərq var. Yəni, özünüzdə baxın. Deməli, birinci əməliyyatımız plus olur bizim. Bunu biz Forex-də də açsaydıq, gəlir əldə eləyəcəkdi. Görürsünüz ki, eyni strategiyalardır. Yəni, işləyir hamısı. Burada mən belə sadəcə göstərdim sizə, belə bir karopkalar var, burada da karopka ilə açdıq, amma tam olaraq arxa tərəfini mən burada danışmayacağım sizə, bunlar hamısı kurslardadır dostlar, çünki burada kurslarda saatlarla danışılır, incəliklərinə kimi izah olunur və istəyən adam onu əldə edir və professional şəkildə burada ticarət edir. Çünki siz bazara baxan kimi orada olan situasiyanı tutmalısınız, başa düşürsünüzmü? Orada olan vəziyyəti görürsünüz. Yəni, loru dildə desək, elə bil ki, əlifbanı öyrənməyən, bir də öyrənən tələbə kimi. Aha, burada A strategiyası olacaq yəqin ki, çünki trenddir burada. Trendimiz aşağı gedir. Sadəcə burada yenə də mən nə edəcəm? Birinci əməliyyatımı atacam riskə, çünki burada belə bir situasiya görürəm. Birinci əməliyyatımı mən həmişə atıram riskə uşaqlar. Sonra keçid alıram, artıq ikinci əməliyyatımı atıram orta risk, üçüncü əməliyyat tam olaraq. Bir də görsən, çox bu bazardır uşaqlar, burada 100%-li zəmanət olmur, elə şey danışmayın. Yəni, elə şey deyərək, özünüzü şeyləməyin, yəni necə deyirlər, özünüzü savadsız göstərməyin, çox savadsız göstərirsiniz özünüzü, çünki həyatda 100%-lıq heç nə yoxdur, yəni biraz realist olaq. Burada elə situasiyalar olur ki, məsələn, 3-üncü əməliyyatı da açmalı olursan. Yəni, elə də olanda biz ABC strategiyasında ABC necə deyirlər, hədəfləri var. O hədəfləri görməsək, biz burada əməliyyat açmırıq. Yəni, onların hamısı haqqında danışıram. Burada hal-hazırda mən A-nı da görürəm, B-ni də görürəm, C-ni də görürəm. Çünki əgər mən qoyduğum yerdən birinci əməliyyatı mən riskə atıram. Çünki qiymət hal-hazırda gələ bilər, buradan belə bir korreksiya verə bilər aşağı və mən bu şansı qaçırda bilərəm. Ona görə də birinci əməliyyatımı riskə atıram. Əgər birinci əməliyyatım mənim, necə deyirlər, özünü doğrultmasa, onsuz da mən o yatırdığım pulu itirilmiş kimi qəbul edirəm. Çünki bu birinci əməliyyatdır, riskə atılan puldur. Amma ikincini artıq tam olaraq, necə deyirlər, lazımı yerdə açıram. Üçüncüyə necə gedib çıxırıq biz, bunu da açıqlama verim sizə. Üçüncüyə o vaxt gedirik, o vaxt gedib çıxırıq ki, artıq bazarda anormal bir hadisə baş verir. Yəni, necə deyirlər,
olur da belə urivinlər deyirlər, bu panellər işə yaramır. Bir də görürsüz ki, orada da dalbadal açmırıq, baxırıq situasiyaya, şamın özünü aparmağına baxırsan. Yəni, bunların hamısı haqqında kurslarda danışıram mən. Şam özünü necə aparır? Şama baxanda artıq bilirsən ki, yox, burada bu ilə zarafat eləmək olmaz. Çünki bunun məqsədi başqadır. Ona görə də baxırıq biz situasiyalara və baxan kimi bilirsən nə var, nə yox. Deməli, belə uşaqlar, burada bizdə A strategiyasıdır. Hal-hazırda görürük ki, trend aşağı gedir. Burada da bəzi nüanslar var. Sadəcə trendin aşağı getməyinə görə əməliyyat açılmır. Aha, nə qədər qalıb bizdə? 24 saniyəmiz qalıb. Deməli, belə. Burada da həmən karopkaları görmək olar uşaqlar. Bizdə uşaqlar var ki, məsələn, necə deyirlər? Forex-də bizim adi bir YouTube videolarımızla Forex-in özündə ticarət eləyirlər. Burada belə bir trendi çəkirəm. Amma görürsünüz ki, ikinci əməliyyatımız da plusdur bizim. Gördünüz mü, bu şansı mən qaçırda bilərdim, amma attım birinci əməliyyatımı riskə. Deməli, baxın. Burada, belə deyək. Bir dəqiqə, dostlar. Aha. Tak. Bir də görürsünüz, bəzi dostlarımız yazır oradan, bir dəqiqəlikdə analiz eləyirsən falan. Dostum, bu binar opsiyonlardır. Forex-dən bunu yəni şeyləmə. Bir tutma, bir. İkincisi də ki, qrafiklər bir saatlıqda da eynidir. Necə deyirlər, 10 saatlıqda da eynidir, bir günlükdə də eynidir. Həmən bu qrafiklər hər yerdə davam olunur. Sadəcə elə bir yerdə, məsələn, bu boyda bir yer bir həftə çəkə bilər günlük qrafikdə. Ancaq burada necədir? 5 dəqiqə, 10 dəqiqə çəkir. Burada səsküy daha çoxdur, daha risklidir və daha tez gəlir gətirir, amma orada gec gəlir gətirir və daha az risklidir. Amma bu binar opsiyonları olduğu üçün, binar opsiyonlarında biz 3 dəqiqədə ticarət elədiyimiz üçün məntiqə sığmır ki, mən girim orada 1 saatlıqda analiz eləyim, 3 dəqiqəli əməliyyat açım. Başa düşürsənmi, dostum? Burada mən 1 dəqiqəli işamda analiz eləyirəm, 3 dəqiqəli əməliyyat açıram. Əvvəlcədən də mən 5 dəqiqəli, 10 dəqiqəliyə baxıram, sadəcə bazardakı tendensiyanı görürəm və salam. Qutardı, getdi. Onlar ondan sonra mənə lazım deyil. Nəyi də göstərmək istəyirəm, dostlar? Deməli, mövzudan çıxmayaq kənara. Burada görürük ki, belə bir tendensiya var. Belə bir karopka var. Amma karopkadan çıxdı, görürsünüzmü? Burada indi başqası olsaydı, məsələn, burada məsələn əməliyyat açardı aşağı və əməliyyatı gedərdi minusa. Amma imminli tam olaraq kursdakı vəziyyət göstərir ki, həmən bu A strategiyasında burada qırılma baş verə bilər. Burada bir riskə atacaq idik, ancaq biz burada əməliyyatı yuxarı açacaq idik. Çünki nəyə görə? Burada bəzi situasiyalar var, trendin dəyişməsini göstərir. Necə deyirlər, buradakı şamlar trendin dəyişməsini göstərir və müvəqqəti korreksiyanı verir. Yəni, siqnal verir burada. Burada da görürsünüz ki, biz tam olaraq əməliyyatımızı açdıq 3 dəqiqəlik müddətinə və öz gəlirimizi əldə elədik. Bu time management, risk management, money management haqqında da dostlar xüsusi danışılır kurslarda. Deməli, plusumuzu əldə eləmişik. Deməli, 2 dənə əməliyyat olub, ikisi də plus olub. Deməli, burada da hələ ki görürük ki, karopkanın içində yenidə bu qiymət gedir. Amma burada mən düşünürəm ki, hal-hazırda qırılma baş verəcək və qiymət gedəcək aşağı. Burada nə edəcək, dostlar? Burada ayda gecikdi, deyəm bir dəqiqə, 25, oy, necə gecikdi. Bir dənə korreksiya olsa, biz artıq buradan aşağı əməliyyat aça bilərik. Çünki bir dəfə bizdə dəyib qayıdış olub və ikinci dəfədən keçid almaq olar. Qəşəng, bir dənə qəşəng korreksiya olsa. Deməli, burada nə görürük biz? Burada dostlar, əməliyyatı 3 dəqiqəlik yuxarı açacağım. Yenə də birinci əməliyyatı atıram mən riskə, gözləyirəm ikinci əməliyyatı. Çünki qiymətimizin hələ, necə deyirlər, getməyə yeri var. Burada da sadəcə qısaca göstərəcəm mən sizə, tendensiyanı göstərəcəm linya trendə. Deməli, linya trendə biz görürük ki, belə bir
əyri-üyri situasiyadır. Yəni tam olaraq mükəmməl deyil uşaqlar. Görürük ki, mükəmməl deyil. Yəni görürsüz, burada çıxmalar olub, qaçmalar olub. Buradan indi mən niyə görə yuxarı girdim? Balinalara görə girdim. Mən burada görürəm onları, dostlar. O situasiyanı görürəm mən. Siz də bunları görəcəksiniz. Yəni yeni il qabağdakı endirim var. Məncə özünüz yaxşı fikirləşin yəni. Burada sırf balinaları görürəm. Ona görə rahatlıqla riskimi eləyirəm. Birinci əməliyyatımı atıram riskə. Yəni rahatlıqla atıram. Çox da belə şey eləmirəm də. Qorxmuram. Başa düşürsünüzmü? Çünki mən burada tam olaraq balinaları görürəm. Burada məsələn deyə bilərsiniz ki, trend yuxarıdır, sən yuxarı girdin. Yox, mən sırf trendlərə görə yox. Burada sırf 1-2 dənə situasiya var. Onlar mənə necə deyirlər? Göstərir. Yəni burada mən sizə bunu trendlə sadəcə göstərirəm. Kurslarda isə onu incəliyi ilə şamına kimi başa salıram ki, məsələn, burada niyə görə belədir? Yəni əvvəlcədən siz artıq buradan vəziyyəti tutursunuz ki, məsələn, burada necə bir trend gedəcək təxmini olaraq artıq bilirsiniz ki, məsələn, burada vəziyyət hara gedəcək, vəziyyət necə olacaq, təxmini qırılma olacaqmı, olmayacaqmı, hamısını görmək olur situasiyada. Trendin ucundan girirsiniz, elə bil ki, görürsünüz vəziyyəti. Tak. Aha, 3 əməliyyat, 3-cü əməliyyatdır bu bizdə. 3-cü əməliyyatımız, 3-cü əməliyyatımız. Burada görürük ki, Karovka hələ də öz işini görür. Karovka öz işini görür. Burada da istəyirəm ki, dostlar, birinci əməliyyatı atım riskə və bu da əməliyyat bizdə plus olsa, biz artıq yekunlaşaq. Çünki orada da gözəl bir, necə deyirlər, situasiyanı gördüm. Yenə də balinaların yanında üzmək istəyirəm. Mən belə deyirəm bunu. Yəni, balinanın görürük ki, burada mükəmməl bir situasiyaya girmişik. Həqiqətən də balinaları bizə apardı özüylə. Burada da balinalara güvənib girmişəm və hal-hazırda burada uzun bir qırmızı şam gözləyirəm aşağı tərəf gedən. Yəni, bütün qarşısında olanları qırıb aşağı gedən bir şam gözləyirəm. Görək burada nədir bizdə? Burada tərtəmiz bir plusdur. Yəni özümüzlə gördüyümüz kimi. Aha, burada indi mən dostlar belə bir şam gözləyirəm. Belə bir şam gözləyirəm. Və mənim burada aşağı girməyim məqsədi A strategiyasıdır. Trend üzrə. Tək trend burada özünü necə deyirlər, tək trendə görə deyil, burada 1-2 dənə nüanslar var, hansı ki o nüanslar da təsdiq verir. Tək trendlə işləmək olmaz dostlar. Trend düzdür, trend traderin dostudur, amma tək trendlə işləmək olmur. Çünki niyə görə işləmək olmur? Çünki arada anormal hadisələr baş verir. Trendə dəstək olan balinalarla getmək lazımdır trendin üstünə. Əgər trend çünki balina istənilən vaxt trendi, aşağı gedən trendi yuxarı dəyişə bilər və sizdə minus alınacaq. Yəni, ona görə də ki, dostlar, trendə balinalarla bir yerdə girmək lazımdır. Mən həmişə loru dildə danışıram ki, siz başa düşəsiniz. Siz kiçik bir balıqsız və ortada balinalar var. Balinalar var. Onlar istədiyi an, bir də görmüşsünüz yəqin, trade eləyənlər bilər. Bir də görürsünüz ki, siz əməliyyat açmışsınız, doğrudur. Məsələn, plusa gedir. Axırda 1 dəqiqə 30 saniyə qalmış. Birdən-birə əksinə bir şam həmən o situasiyanı dəyişir. Bu nədir? Bu balinadır, dostlar. Balinalardır. Gəlirlər, situasiyanı tam olaraq dəyişirlər uşaqlar. Burada görürük ki, hələ ki flatdir. Burada belə bir flat əmələ gəlib. Qiymət burada hələ biraz özü üçün oynamaq istəyir. 44 saniyəmiz var. Qiymət özü üçün oynamaq istəyir. Ola bilər, burada biraz oynayar, sonra vurar, keçər, aşağı gedər. Başa düşdünüzmü? Hələ burada, çünki burada belə bir situasiyamız var bizim. Oxşar bir situasiyadır. Burada sadəcə əks olub. Burada isə biz gözləyirik ki, əksinə aşağı bir tendensiyanı gözləyirik. Çünki burada balinaların gücü tam olaraq aşağıdır. Yəni aşağıdır, balinalar aşağı sıxırlar. Bu tərəfdəki indikatora çox da fikir verməyin. Bu aldadıcı indikatordur. Yəni buna fikir verib hərəkət eləməyin dostlar. Bu sadə hər saniyə dəyişir. 8 saniyəmiz qalıb, 8 saniyəmiz qalıb görək. Son saniyələrdə. Aha, plusdur bizim əməliyyat. Plusdur dostlar.
Burada minus da olsaydı uşaqlar, sadəcə biraz gözləyib təzədən girəcəydim əməliyyata. Çünki bunun axırı aşağı gedir. Burada sadəcə karopka var. Özünüz gördüyünüz kimi o karopkanın içində biraz qiymət belə oynaya bilər. Ondan sonra vurub keçəcək. Yəni elə şey olmur ki, düppədüz getsin. Getdi, dayanır, karopka yığır, təzədən gedir və yaxud da ki, belə oynayır. Bu bazardır uşaqlar. Burada hər şey bayaqki əməliyyatımızdır. Mükəmməl bir şəkildə hələ də yuxarı getməkdə davam edir dostlar. Uşaqlar, bugünə bu qədər 4 dənə əməliyyatımız oldu, 5 dənə mi oldu, 5 dənə oldu deyəsən. Hə, 5 dənə əməliyyatımız olub, səhv eləmirəmsə, 5-i də ki plus oldu uşaqlar. Yəni, həmişə belə olmur, bir də görürsünüz ki, minus avoid olur. Haradasa bir $70 pul qazandıq. Arada minuslar da olur, amma minus gözəldir. Minus sizə təcrübə yaşadır, təcrübə əldə edirsiniz. Və salam, bundan bu da ki, dostlar, bayaqları sizə göstərdiyim əməliyyat açmışdıq. Yadınıza gəlirmi biraz öncə? Və bundan öncəki əməliyyat, dostlar, sizə dedim ki, burada biraz oynayıb, qırmızı bir şam gözləyirəm aşağı və həmən şamı görürsünüz. Yəni, görürsünüzmü uşaqlar, kurs əldə edən adam bunların hamısını görəcək və biləcək uşaqlar. Hamınıza uğurlar, baxdığınız üçün təşəkkür edirəm. Əgər bəyənməmsənsə videonu bəyən dostum, ilk öncədən təşəkkürlər. Konkursda da iştirak eləməyi unutmayın dostlar. Hələlik.